Biz gururlu hisler keçirdirik ona görə ki, həmi bu seçki növbədən kənar seçki azad Azərbaycanın, müstəqil Azərbaycanın bütün bölgələrində, işğaldan azad olunmuş bölgələrində də keçiriləcək. Biz hər birimiz, hər bir Azərbaycan vətəndaşı bu seçkidə sevə-sevə iştirak eləyəcək və öz sevib seçdiyi namizədinə səs verəcək. Sabirabadlı seçicilərin səs vermələri üçün isə rayonda Mərkəzi Seçki Komissiyasının təlimatına uyğun şərait yaradılıb. Seçicilərin 53889 nəfəri 67 saylı seçki dairəsi üzrə yaradılan 48 məntəqədə səs verəcək. Onların da 2284 nəfəri səs vermədə ilk dəfə iştirak edəcək. Bildirişlərin paylanması prosesi gedir. Demək olar ki, 20% bildirişlər paylanmışdı. Müşahidəçilərimiz qeyd alınıb. 539 nəfər bugünə qədər müşahidəçi qeyd alınıb ki, bunlardan 245 nəfəri, deməli, partiyalar, qeyri-hükumət təşkilatı namizəd tərəfindən, 294 nəfər isə öz təşəbbüsü ilə qeyd alınan müşahidəçilərdir. Artıq seçici siyahıları dəqiqləşdirilib. Bütün seçki məntəqələri zəruri avadanlıqla təmin olunub. 4 məntəqədə web kamerada quraşdırılıb. Sağlamlıq imkanı məhdud olub, seçki məntəqələrinə gələ bilməyən seçicilərin də səs vermə prosesində iştirakı təmin ediləcək. Bu məqsədlə daşınan qutulardan istifadə olunacaq və həmin seçicilər seçdikləri namizədə öz evlərində səs verə biləcəklər. 68 saylı Sabirabad Şirvan seçki dairəsi üzrə isə 52990 nəfər seçici qeydiyyatdadır. Onlar fevralın 7-sində 56 məntəqədə səs verəcəklər. Məntəqələr seçki gününə artıq hazırdılar. 7 məntəqədə web kamerada quraşdırılıb. Bizim məntəqədə 680 nəfər seçicimiz vardır. Bunların içərisində 7 nəfər ilk dəfə səs verən seçicilərimiz vardır. Bugünkü gündə seçki məntəqəsi seçicilərimiz qəbul eləmək üçün hazırdır. 68 saylı dairə tərəfindən bütün seçki invertorları ilə təmin olunmuşdur. Seçkilərin keçirilməsi üçün bizim də məntəqə üzvlərinin bildirişlərinin yazılması bu saat davam edir. Seçki gününə bir hafta qalmışa kimi seçicilərimizə bildirişlər paylanacaq. Sabirabadda hər iki seçki dairəsi üzrə aşağı seçki komissiyalarının üzvləri üçün maarifləndirici treninglər keçirilir. İştirakçılara səslərin hesablanması, səs vermənin nəticələri haqqında protokolun doldurulması və digər prosedurlar barədə məlumat verilir. Onlara seçki günü üçün yaddaş kitabçası və başqa zəruri metodiki vasitələr təqdim olunur. Elnur Ələkbərov, Fərid Fəyyazoğlu, Rövşən İlyasov, ASTV Xəbər.